Asılıq, hökumətdən hakimiyyətdən asılıq. Ən böyük problem budur, çünki mətbuat azad deyil. Və birinci növbədə mən bugün yazını dərc elədim. Bizim reklam bazarının həcmi cəmi cümlədə təxminən 7 milyon yarım manatdır. Yəni, Dövlət Statistik Komitəsinin göstərdiyi məlumatdır. Əlbəttə ki, ola bilər ki, daha çoxdur, ancaq yenə də azdır, çox azdır. Yəni, belə şəraitdə müstəqil iş aparmaq, yaşamaq mümkün deyil. Və ona görə sən nə etməlisən? Deməli, gedib üst tutmalısan hökumətə tərəf, yəni hakimiyyətə tərəf, çünki pul oradadır. Və bu şərait obyektiv deyil, subyektivdir o mənada ki, bunu hakimiyyət yaradıb uzun illərdəki aparman siyasət nəticəsində. Bu siyasət başladı 98-ci ildən. Bizdə əvvəl siyasi senzura var idi. Senzura götürüləndən sonra iqtisadi senzura tədbiq olundu. Və deyək ki, 99, 2000, 2001-ci, 2002-ci illərin bütün piketlər, mitinglər, Heydər Əliyevlə iki dənə görüşlər ancaq iqtisadi məsələlərə bağlı idi. Nə üçün? Çünki iqtisadi layihələrin vurub dağıtmağa başladılar. Reklam bazarını dağıtmağa və s. Yəni, onu göstərir ki, bizdə bütün problemlər başladı iqtisadi müstəqilliyin demək var ki, arsadan çıxarılmasından. Azərbaycan mətbuatının ən böyük problemi odur ki, mətbuat rupor xarakteri daşıyır və müəyyən qüvvələrin təsiri altında, daha doğrusu hökumətin təsiri altında işləyir. Azərbaycan mətbuatının ən böyük problemi bundan ibarətdir. Ədalətli deyil, həqiqəti olduğu kimi cəmiyyətə çatdıra bilmir. Daha çox doğrusu çatdırmaq istəmir. İstər müxalifət mətbuatı olsun, istər iqtidar yönümlü mətbuat olsun və müstəqil medianın sayı da ölkədə çox azdır. İş ondadır ki, mətbuatın azad olması üçün gərək birinci növbədə mövcud hakimiyyətdirsə, mövcud hakimiyyətdir, yəni o siyasi iradəsinin yeni siyasi iradə ortalığa qoymalıdır. Yəni ki, maraqlı olmalıdır ki, Azərbaycanda müstəqil media olsun, institut kimi bərqərar olsun. Hakimiyyət bugün bunu istəmir. Ona görə də müstəqil olmaq indiki şəraitdə mən perspektivi görmürəm medianın, heç cür görmürəm. Yenə bir dənə deməli, azad söz nöqtəyə nəzərdən azad söz söyləmək imkanı bir gün ancaq sosial şəbəkələrdir və o var aktiv inkişaf eləyir. Onun öz problemləri var əlbəttə ki, öz yerində. Amma bir gün cəmiyyət birinci növbədə əlbəttə ki, nəyisə bilmək istəyəndə, nəyisə axtaranda, nəyisə başa düşmək istəyirsə və s. Əməşə üst duraraq sosial şəbəkələrə. Əgər mətbuat sual verəndə gözəl insan, yaxşı şəxsiyyət və ilaxıra çox işıqlı bir cəmiyyət, tanınmış ziyalı deyirsə də, artıq bu mətbuatın işi deyil, bu mətbuat tərəfli bir cür, yəni mətbuatdır. Mənim ölkəm, mənim böyüyüm, mənim rəhbərim və ilaxıra bu ifadələrdən istifadə edirsə də mətbuat artıq o özlüyündə azad mətbuat deyil. Tutaq ki, bugün biz Azərbaycanda işləyirik. Azad media sərhəd tanımır. Sabah biz Əfqanıstanda işlədik. Əgər Azərbaycana biz vətənimiz, bizim vətənimizdir. Təbii ki, insan kimi, fərd kimi vətənimizdir. Amma jurnalist kimi biz ona vətənimiz, ölkəmiz deyəndə, bəs onda Əfqanıstanda işləyəndə necə deməliyik? Başqa bir ölkə deməliyik, başqa bir vilayət deməliyik. Yəni, mətbuat tərəfsizliyi odur ki, o şəxs əvəzliyindən istifadə etmir, özününküləşdirmir hadisəni. Yox, bu rüşvətdir, almaqdır. Çünki jurnalist evi özü almalıdır. Elə şərait yaradılmalıdır ki, jurnalist özü geçsin, özünə ev alsın. Hər hansı bir şəxs kimi, normalda, belə deyək də. Ona görə də jurnalistə evin verilməsi bu jurnalistə deməli rüşvət verməkdir və onun ələ alınmasından söhbət gedir. Hətta çox, siz bilirsinizmi, soruşa bilərsiniz bu jurnalist evlərində yaşayanlar. Onların hamısından məsələn tələb olunurdu ki, postlar açsınlar, natlar açsınlar, blog var, Facebookda səhifələr. Oradan məsələn çıxsınlar, harasa gündə 100 dənə post yazsınlar, kimisə təhqir eləsinlər, tənqid eləsinlər, tələbləri və s. Kim eləməsə nə bilim, nə olar. Ya da ki, qalmaqal olmuşdu ki, məsələn, deyək ki, onlara şəhadətnamə verilmirdi evlərin sənədləri ki, siz özünüzü pis aparsanız evi üzərindən alınacaq. Bu, ya nə deməkdir? Bu təsirdir, təzyiqdir. Ona görə də bu yol verilməzdir. Hökumət jurnalistə 200 min, 150 min, 300 min dəyərində bir mənzil bağışlayırsa da bunun adı nədir? Hökumət onu niyə bağışlayır biznes təşkilatına?
Onda deyək ki, bütün biznes təşkilatlarına hökumət pul bağışlasın ki, onlar yaşasınlar, onların rəhbərləri, işçiləri yaşasınlar. Bu, yəni, azad cəmiyyətlər, azad bazar iqtisadiyyatı üçün məqbul olan bir iş deyil. Azərbaycanda jurnalistika, mən bugünkü, deməli, mən sizə deyim də, bugünkü təqiqatımda mən yazdım, beynəlxalq norma var. Ümumdaxil məhsulun demək var ki, 1% əgər reklam, media reklamda varsa, deməli bu media var, sağlamdır, normaldır və s. Bizdə Azərbaycanda 1/100, 1/1-dir. 1/1. Yəni bizdə əslində bir gün olmalı idi, ümumdaxil məhsul 81 milyardır keçən il, olmalıdır 810 milyon manat. 7 milyon yarım yox, 810. Mən demirəm 810 olsun. Olsun 300 milyon manat, 400 milyon manat media. Əgər mediada bir gün pul olsaydı ortada, media var nətər yaşayardı onda? Mediada ehtiyacı olacaqdı mı gedib kimdənsə mənzil istəmək və s. Məsələn deyək də.